Salam, xəbərlərə baxırsınız. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev dünən Axsu rayonunda olub sakinlərlə görüşüb. Bugün isə Şamaxıda zəlzələdən zərər çəkmiş ailələr üçün tikilən yeni evlərlə tanış olub. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev dünən Axsu rayonuna səfər edib, ölkə başçısı sakinlərlə görüşüb, onlarla söhbət edib. Prezident Axsu sakinlərinin ərizələrini qəbul edib, daha sonra ölkə başçısı sakinlər önündə çıxış edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva martın 7-sində Şamaxıda zəlzələdən zərər çəkmiş ailələr üçün tikilən yeni evlərlə tanış olublar. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva əvvəlcə Şamaxı şəhərinin Salman Mumtaz küçəsində Rasim Həsənovun yeni tikilmiş evində yaradılan şəraitlə tanış olublar. Çay süfrəsi arxasında ailə üzvləri ilə söhbət ediblər. Sonra dövlət başçısı və 1-ci xanım şəhərin Teymur Əliyar Bəyov küçəsində Elmira Həsənovanın və Səttar Bəhlulzadə küçəsində Yuqar Teyfurovun ailələri üçün tikilən yeni evlərdə yaradılan şəraitlə tanış olublar. Ev sahibləri ilə söhbət ediblər. Daha sonra ölkə başçısı Heydər Əliyev fondu tərəfindən həyata keçirilən məktəbə qədər təhsil proqramı çərçivəsində Şamaxının Şəhriyar qəsəbəsində yeni inşa olunmuş 4 saylı körpələr evi uşaq bağçasının açılışında iştirak ediblər. Respublikaçı Alternativ Partiyası Avropa Şurasına müraciət edib. Müraciətdə deyilir ki, Azərbaycan hakimiyyəti ilə dərhal dialoqa girilsə, dekabr ayındakı bələdiyyə seçkilərində Bakı sakinləri özlərinə ilk dəfə olaraq mer seçə bilərlər. Respublikaçı Alternativ Partiyası topladığı 41.500 seçici imzası ilə bağlı Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Konqresinin baş katibi Andres Kieferə və üzv dövlətlərin Avropa Şurası qarşısındakı öhdəliklərin yerinə yetirilməsi üzrə komitənin sədri Roger Galliyə müraciət məktubu ünvanlayıb. Partiyanın yaydığı məlumata əsasən məktubda qeyd olunub ki, seçkili Bakı meri vəzifəsinin təsisi ilə əlaqədar Konstitusiya Qanunu layihəsini real 4 mart 2019-cu il tarixində Milli Məclisə imzalarla birgə Konstitusiyanın 96-cı maddəsinə uyğun olaraq təqdim edib. Belə bir qaydada təqdim edilən layihələr parlament tərəfindən 2 ay ərzində ya qəbul, ya da rədd edilməlidir. Milli Məclis həmin 96-cı maddəyə uyğun olaraq qanun layihəsinin müəllifləri ilə dialoqa da başlaya bilər. Müraciətdə deyilir ki, Avropa Şurası Azərbaycan hakimiyyəti ilə dərhal dialoqa girsə, dekabr ayındakı bələdiyyə seçkilərində Bakı sakinləri özlərinə ilk dəfə mer seçə bilərlər. Martın 6-sında Azərbaycan Xalq Cəbhəsi Partiyasının daha bir neçə fəalının saxlandığı deyilir. Bu barədə partiyadan məlumat verilib. AXCP-dən yayılan məlumata görə fəallardan Nicat Abdullazadə, Fərid Əsədov və Əli İmanxanlı bu partiyanın Suraxanı şöbəsinin Gənclər Təşkilatının sədri Xəlqi Hüseynə baş çəkməyə gediblər. Xəlqi Hüseyn bir müddətdir ki, xəstəxanada yatır. O, insult səbəbindən bir neçə gün komada olub. Odur ki, onlar partiya yoldaşına baş çəkmək üçün xəstəxanaya gediblər. Xəstəxanadan geri qayıdanda saxlanılıblar, deyə partiyadan qeyd ediblər. AXCP-dən deyiblər ki, Fərid Əsədov və Əli İmanxanlı 1-2 saatdan sonra sərbəst buraxılıb. Nicat Abdullazadə isə qalıb. Çox güman ki, bugün martın 7-sində hakim önünə çıxaracaqlar. Bizə deyilənə görə onları Xətai rayon polis idarəsinin əməkdaşları saxlayıb, inzibati cəzə və ya cərimə edilə bilərlər. Hələ ki, məhkəmə olmayıb, bunlar ehtimallardır, deyə AXCP-dən bildiriblər. Bu deyilənlərə hələlik Xətai rayon polis idarəsi və Daxili İşlər Nazirliyindən münasibət almaq mümkün olmayıb. Ermənistanın baş naziri Nikol Paşinyan ölkə Milli Məclisində Qarabağ münaqişəsi ilə bağlı məsələləri müzakirə edib. Ermənistanın baş naziri Nikol Paşinyan ölkə Milli Məclisində keçirilən hökumət saatında Qarabağ münaqişəsi ilə bağlı məsələləri müzakirə edib. O deyib ki, səmərəli danışıqların keçirilməsi üçün səmərəli danışıq formatı olmalıdır. Paşinyan bildirib ki, belə bir format 1994-cü ildə mövcuddur və Dağlıq Qarabağ bu formatda danışıqlar prosesinin bərabər hüquqlu tərəfi kimi tanınıb. Azərbaycan tərəfinin Qarabağa ən yüksək muxtariyyət verilməsi təklifi ilə bağlı məsələyə toxunan Paşinyan deyib ki, Qarabağ xalqının öz müqəddəratını müəyyən etmək haqqı var və o bu haqdan istifadə etməlidir. Stat. Ən yüksək səviyyədə muxtariyyət nə deməkdir? Dağlıq Qarabağ xalqı öz mövqeyini dəqiq bildirib. Dağlıq Qarabağ xalqının öz müqəddəratını müəyyən etmək hüququ var, o bu hüquqdan istifadə edə bilməlidir. Beynəlxalq icmaya gəlincə isə hesab edirəm ki, ATƏT-in Minsk qrupunun çərçivəsində elə prinsiplər təsbit olunub ki, bu prinsiplərin çərçivəsində tənzimlənmə əldə olunmalıdır. Çox mühümdür ki, bu prinsiplərdən biri kimi xalqların öz müqəddəratını təyin etmək hüququ təsbit olunub. Məhkəmə Yalçın İmanovun şikayətinə baxacaq.
Hüquqşünas Yalçın İmanov Sumqayıt İnzibati İqtisadi Məhkəməsinin qərarından şikayət verib. Şikayətə aprelin 2-sindən Sumqayıt Apellyasiya Məhkəməsində baxılacaq. Yalçın İmanov İnzibati İqtisadi İnstansiyaya Vəkillər Kollegiyası Rəyasət Heyətinin 20 noyabr 2017-ci il qərarının ləğvi istəyi ilə üz tutmuşdu. Rəyasət Heyətinin həmin qərarı ilə Yalçın İmanovun vəkillik fəaliyyətinə xitam verilməsi üçün məhkəməyə müraciət olunub. Məhkəmə baxışına qədər Yalçın İmanovun vəkillik fəaliyyəti dayandırılıb. Rəyasət Heyətinin 20 noyabr 2017-ci il qərarı Penitensiar Xidmət Rəhbərliyinin şikayəti əsasında çıxarılıb. Həmin şikayətdə bildirilib ki, Yalçın İmanov hüquqlarını müdafiə etdiyi Abbas Hüseynova Qobustan həbsxanasında işgəncə verilməsi haqda yalan məlumat yayıb. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.